Bərdə rayonunda 3 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Koroğlu küçəsində qeydə alınıb. Hadisə zamanı Kəlbəcər rayonundan olan məcburi köçkünlər 1963-cü il təvəllüdlü Tağıyev və Gülzar Salavan qızı, 1999-cu il təvəllüdlü Tağızadə Vüsal Zahidoğlu, 1990-cı il təvəllüdlü Tağıyev Elnur Məhəmmədoğlu təcili tibbi yardım avtomobili ilə Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib.